Nümayişi Azercell təqdim edir. Litvanın Palanga şəhərində təşkil olunmuş ənənəvi beynəlxalq turnirdə 17 yaşadakı futbolçulardan ibarət Azərbaycan millisi ilk oyunda Belarusla qarşılaşıb. U17 yığmamız 3-1 hesablı qələbə qazanıb. Hesabı Coşqun Diniyev açıb. Belarus yığmasının yerinə yetirdiyi penalti zərbəsindən sonra Eyyub Əliyev topu qaytarsa da Belaruslu futbolçu təkrar zərbə ilə hesabda tarazlıq yarada bilib. Bununla belə Namiq Ələsgərovun biri penaltidən olmaqla vurduğu 2 gol oyunun yekun nəticəsini müəyyənləşdirib. Давай.